Son zamanlar biz Ermənistan tərəfindən davamlı şəkildə bölgədə vəziyyəti gərginləşdirmək cəhdlərini müşahidə edirik. Bildiyiniz kimi, ötən həftədən etibarən Ermənistan silahlı qüvvələri iki dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətindəki mövqelərindəki Azərbaycan ordusunun bölmələrini atəşə tutur. Ötən həftə bir şəhidimiz oldu. Dünən gecədən etibarən isə başlayan intensiv atəş nəticəsində iki silahlı qüvvələrimizin iki üzvü yaralanıb. Bu, təbii ki, Ermənistan tərəfindən bir daha onu göstərir ki, ölkə 44 günlük vətən müharibəsi nəticəsində bölgədə yaranmış yeni reallıqları qəbul etmək istəmir. Və Ermənistan tərəfindən, bu ölkənin siyasi rəhbərliyi tərəfindən verilən revanşist bəyanatlar və destruktiv yanaşma bir daha onu göstərir ki, Ermənistan elə öz ölkəsinin rəhbərinin imza attığı üç tərəfli bəyanatla üzərinə götürdüyü öhdəliklərə riayət etmir. Biz təbii ki, Ermənistanı çağırırıq ki, birinci növbədə bu kimi təxribatlara son versin, bölgə məntəqəsindəki vəziyyəti gərginləşdirməyə son versin, iki ölkənin dövlət sərhədinin delimitasiya prosesinə başlamağa dəvət edirik. Öz tərəfimizdən Azərbaycan bütün bu məsələləri sivil şəkildə danışıqlar yolu ilə həllə hazırdır. Bilirsiniz ki, dövlət rəhbərimiz tərəfindən ən yüksək səviyyədə Ermənistanla sülh müqaviləsinin bağlanması təklifi belə səsləndirilmişdir. Lakin Ermənistan tərəfindən buna qarşılıq verilmir. Vəziyyət isə bundan ibarətdir ki, Azərbaycan sərhəd məntəqələrinə çıxıb və sərhəd məntəqələrində möhkəmlənməyə çalışır. Ermənistan isə öz tərəfindən bu reallığı qəbul etməyərək Azərbaycan bölmələrini atəşə tutur və beləliklə də bölgədə vəziyyəti gərginləşdirir. Bir daha bəyan etmək istərdik ki, Azərbaycan beynəlxalq tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünü qorumaq üçün bütün lazımi və qətiyyətli tədbirləri görəcək. Daha fazla video izlemek için kanalımıza abone olabilir, ilk izleyen olmak isterseniz bildirimleri açabilirsiniz.